Zaqatalada rayon mərkəzindən cəmi 20 kilometr məsafədə yerləşən 3-cü Tala kəndinin sakinləri təbii qazın olmamasından şikayətçidir. Hər ailəyə qışdan çıxmaq üçün 2-3 maşın odun lazım olur. Bu isə həm onların büdcəsinə, həm də meşə təsərrüfatına ciddi ziyan vurur. Sakinlər deyir ki, yaxın ətraf kəndlərdə mavi yanacaq olsa da bu kənd nədənsə gözdən kənarda qalıb. 2400 nəfərdən çox əhalisi olan Zaqatala rayonu 3-cü Tala kənd sakinlərinə heç vaxt təbii qazdan istifadə etmək nəsib olmayıb. Qışın soyuğundan qorunmaq üçün yeganə çıxış yolları odun peçindən istifadə etməkdir. Hər ailəyə qışdan çıxmaq üçün 2, bəzi ailələrə isə 3 maşın odun lazım olur. Odunun bir maşının qiyməti isə növündən asılı olaraq 300-500 manatdır. Hələ onu tapıb ala bilsələr. Belə vəziyyətdə sakinlər qışın gəlişini heç arzulamır. Qışda çox adam odunsuz qalır. Çırpı yandırırlar. Odun tapmırlar, çırpı yandırırlar. Çünki lesoz vermir. Bilet almaya gitsen, deyir, kənddə fonda bağınız var, darın odun olsun. Təbiəti qoruyun deyirlər. Biz qorumağı istəyirik, amma odunsuz da əmələ gəlmirik. Ailəmiz böyükdür. 3 maşın, 4 maşın odun yandırırıq biz. Bir resi də onun 500 manat, 600 manat əmələ gəlir. Uşaqları heç meşəyə girməyə qoymurlar. Çox çətin bir vəziyyətdəyik. Yəni, bu hansı dövrdür? Bu hansı zəmanədir ki, biz təbii qazdan istifadə eləməyək? Sakinlərin problemindən xəbərdar olan kənd bələdiyyəsi də konkret tədbir görə bilmir. Bununla bağlı aidiyyəti qurumlara müraciət ünvanlayan bələdiyyə sədri deyir ki, sakinlər odun almaq üçün Meşə Mühafizəsi İdarəsinə müraciət edərək bilet almalı və növbəyə dayanmalıdırlar. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən həmən yerdəki demək, meşələrin bərpası idarələrinə odun yanacağı üçün limit verilir. Əhali getməlidir, orada bilet yazdırmalıdır, pulunu ödəməlidir. Ondan sonra meşədə ya meşə işçiləri özləri gətirib ambara vururlar, oradan alqısı təmin olunur və yaxud da indi kömək göstərilir. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinə müraciət etdik. Bildirildi ki, regionların qazlaşması prosesi mərhələli şəkildə həyata keçirilir. Zaqatala rayonu 3-cü Tala kəndinə gəldiyidə isə bu il, yəni imkanları nəzərə alaraq Zaqatala rayonunun Fındıqlı kəndinin qazlaşması prosesi gündəlikdədir. Və sizin bəhs etdiyiniz deməli 3-cü Tala kəndinin qazlaşması növbəti mərhələlərdə, yəni işin gedişindən asılı olaraq yəni ki 2023-cü ilin iş planına salına bilər. Anlaşılan odur ki, bu kəndin sakinləri hələ bir qədər də budadıqları fındıq budaqları və ya oradan-buradan tapdıqları odunla keçinməli olacaqlar. Yəqin onların da kəndinə bir gün bahar gələr. Hacı Ömər İsayev, Şəlalə Qaşırınova, İlkin Mirzəyev, ATV Xəbər, Zaqatala.